Elin sözünde kaynar müzakirə. Tənqidi jurnalistikanı məhv elədilər. Yazdıqlarının 10% düzdür, 90% yalandır. Fərqli fikirlər. Niyə radio debatımız yoxdur, bu format yoxdur? Bununla qənaətlənirik, bizə bu sərf eləyir. Alternativ özlərini əziyyətə salmırlar. Toqquşan məqamlar. Əsas hamısının başında maliyyə dəyəmir. Reklam bazarı ədalətli şəkildə bölünməsə mümkün deyil. Reklam verənlərin beyninə düşüb ki, yanlış o verməlidir. Mayın 7-si. Saat 15:10-da. Struktur dəyişməlidir, beyinlər dəyişməlidir. Heç kim demir akademik musiqi və s. Abuki o da olmalıdır. Ciddi peşəkar işçilərə də ehtiyac var. Sponsorlar: Halal Nemət, Min Bərəkət və Z Times xaricdə təhsil şirkəti.